Hüquqi ünvanı Xarici İşlər Nazirinin müavini Yalçın Rəfiyevin qeydiyyatda olduğu Bakı şəhər Binəqədi rayon Əcəmi Naxçıvani küçəsi ev 27 mənzil 102 olan Laguana Qrup Məhdud Məsuliyyətli Cəmiyyətinin 2025-ci il üzrə əldə etdiyi tenderləri siyasi açıqlanıb. Doğru Xəbər.tv xəbər verir ki, nizamnamə kapitalı 10 manat, qanuni təmsilçisi isə Ramil Əsgəroğlu Əsgərov olan Laguana Qrupa ilin əvvəlindən noyabr ayınadək 7 tender verilib. Siyahını təqdim edirik. Azintelekom MMC ilə kommersiya məqsədli tədbirlərin təşkili xidmətləri üçün 108.088 manat. Mənəvi dəyərlərin təbliği fondu ilə Ramazan bayramı ilə əlaqədar Türkiyə və Gürcüstan respublikalarında iftar süfrələrinin təşkil edilməsi üçün 198.948 manat. Satın alma keçirilməyib, yəni birbaşa müqavilə bağlanıb. Xankəndi şəhərində, Ağdərə və Xocalı rayonlarında bərpa, tikinti və idarə etmə xidməti publik hüquqi şəxsi ilə 2025-ci il üzrə bayram tədbirlərinin keçirilməsi üçün 6.501.564 manat. Ekologiya və Təbii Sərvətlər Nazirliyi yanında meşələrin inkişafı xidməti, qonaqların qəbulu ilə bağlı xidmətlər 151.181 manat. İxracın və İnvestisiyaların Təşviqi Agentliyi Azpromo publik hüquqi şəxsi ilə İqtisadi Əməkdaşlıq Təşkilatının 17-ci zirvə görüşü çərçivəsində keçiriləcək 6-cı biznes forumunun keçirilməsi ilə bağlı bir sıra xidmətlər üçün 565.949 manat. Satın alma keçirilməyib, yəni birbaşa müqavilə bağlanıb. Mənəvi dəyərlərin təbliği fondu ilə mənəvi və dini dəyərlər sayəsində maarifləndirici tədbirlərin təşkili üçün 54.715 manat. Quba rayon İcra Hakimiyyəti ilə Zəfər günü ilə bağlı keçirilən tədbir xidmətləri üçün 181.580 manat. Bu şirkətə verilən tenderlərin ümumi həcmi 7.762.025 manatdır. Yalçın Rəfiyevin qardaşı Müzadil İlqaroğlu Rəfiyevə məxsus olan Agroman MMC də milyonluq tenderləri əldə edən tikinti şirkətləri sırasındadır. Agromanın 2025-ci il üzrə aldığı tenderlərin də siyahısını təqdim edirik. Şuşa şəhəri Dövlət Qoruğu İdarəsi publik hüquqi şəxsi ilə səkilərin bərpası və cari təmir işləri üçün 98.682 manat. Dövlət Miqrasiya Xidməti ilə cari təmir işləri üçün 184.025 manat. Naxçıvan Yol Təchizat MMC ilə Babək rayonu, Culfa, Ordubad, Kəngərli və Şərur rayonları ərazilərində torpağın, qumçınqılın qazılıb avtomaşına yüklənməsi və asfalt betonunun daşınması xidmətləri üçün 1.285.628 manat. Azərdövlət Sənaye Layihə, Dövlət Layihə İnstitutu ilə Bakı şəhər Nəsimi rayonu Füzuli küçəsi 69 ünvanında yerləşən Fövqəladə Hallar Nazirliyi yanında tikintidə təhlükəsizliyə nəzarət Dövlət Agentliyində Azərdövlət Sənaye Layihə Dövlət Layihə İnstitutunun inzibati binasının dam örtüyünün cari təmir işləri üçün 61.550 manat. Xankəndi şəhərində, Ağdərə və Xocalı rayonlarında bərpa, tikinti və idarə etmə xidməti publik hüquqi şəxsi ilə Xocalı rayonu Xanabad kəndində bir sıra fərdi yaşayış evlərinin cari təmir işləri üçün 5.841.400 manat. Satın alma keçirilməyib, yəni birbaşa müqavilə bağlanıb. Azərbaycan Elmi Tədqiqat Tibbi Bərpa İnstitutu publik hüquqi şəxsi ilə cari təmir işləri üçün 34.810 manat. Şuşa şəhəri Dövlət Qoruğu İdarəsi publik hüquqi şəxsi ilə mənzil kommunal və təmir xidməti. Şuşa şəhəri Xankəndi yol istiqamətində yerləşən istinad divarlarının və qoruyucu dəmir barmaqlıqların təmir bərpa işləri üçün 110.078 manat. Bu şirkətin də tenderlərinin həcmi 7.616.173 manatdır. Nizamnamə kapitalı 10 manat olan şirkətin hüquqi ünvanı Bakı şəhər Xəzər rayonu Heybətqulu Məmmədbəyli küçəsi ev 8-dir. Göründüyü kimi iki şirkət təkcə 2025-ci il üzrə 15.378.198 manatlıq tender əldə edib. Bu ünvanda daha bir şirkət qeydiyyatdadır, Laguana Travel MMC. Qanuni təmsilçisi Rəşid İlhamoğlu Əliyev olan şirkətin dövlətə 13.797 manat borcu var. Nazir müavininə yaxınlığı ilə tanınan şirkətlərin bu həddə tender əldə etməsi müzakirələrə səbəb olub. Korrupsiyaya qarşı mübarizə haqqında qanunun 9.3.3-cü maddəsinə görə vəzifəli şəxsin birbaşa və ya dolayı şəkildə sahibkarlıq fəaliyyəti ilə məşğul olması korrupsiyaya şərait yaradan hüquq pozuntusu hesab edilir. Yalçın Rəfiyevin və adı çəkilən digər şəxslərin də mövqeyini dinləməyə hazırıq.